Gürcistan'da sokağın yanacak doldurma məntəqəsindən baskın edən şəxs saxlanılıb. Gürcistan'ın Ozurget rayonunda Azərbaycan Dövlət Neft Şirkətinə məxsus yanacak doldurma məntəqəsinə silahlı baskın olub. Bu barədə Gürcistan'ın Daxili İşlər Nazirliyi məlumat yayıb. Məlumatda deyilir ki, hadisə gecə saatlarında baş verib. Məntəqəyə daxil olan şəxs işçiləri odlu silahla təhdid edərək onlardan pul tələb edib. Amma kassa aparatını aça bilmədiyi üçün yalnız 100 lari götürə bilib. Həmin şəxsi artıq Gürcistanın hüquq mühafizə orqanları saxlayıb. Vətəndaş isti izlərlə saxlanılıb və Cinayət Məcəlləsinin 179-cu maddəsi ilə ona cinayət işi açılıb.